Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan estrada musiqisinin banilərindən biri sənətdə Mirzə Dağ kimi tanınan Mirzə Babayev ixtisasca memar idi. Nizami adına Ədəbiyyat Muzeyi, Vətən Kinoteatrı, Gəncədə, Ağdamda bir neçə inzibati binanın memarlarından biri də o olub. Həyat yoldaşı Gülü xanım vaxtsız dünyasını dəyişib. Mirzə Babayev həyat yoldaşını o qədər çox sevirdi ki, ondan sonra evlənməyib. Çoxu o olmasın bu olsun filmində Məşədi İbadın dilindən oxunan mahnıları onun oxuduğunu bilmir. Ümumiyyətlə, bir çox Azərbaycan filmlərində mahnıları Mirzə Babayev ifa edib. 50-yə yaxın filmdə çəkilən, bunların çoxunda aktyor kimi iştirak edən xalq artisti rollarını o qədər canlı oynayıb ki, dediyi sözlər dillər əzbərinə çevrilib. Baku TV-nin Mirzə Babayev haqqında hazırladığı filmdə mərhum sənətkarın sənət yoluna nəzər salınıb. Onun haqqında az bilinən faktlardan bəhs olunub.